Salam, hər vaxtınız xeyir olsun, əziz müəllimlər və abituriyentlər. Bu günləri sizlərə inşallah yeni test toplusu, 2023-cü ilin kimya test toplusundan kimyəvi tənliklər üzrə hesablamaların, izahlarını təqdim edəcəm. Demək olar ki, sualların əksəriyyəti eynidir, amma son 10 sual, açıq tipli suallar isə əlavə salınmış suallardır. Videoya baxandan sonra əmin ola bilərsiniz ki, burada heç bir sualda probleminiz qalmayacaq. Sizdən tək istəyim, yəni əziyyət haqqı olaraq videoya abunə olmağınızdır. Və həmçinin mən bunlara izahlarını təqdim edən olsa yeni video yerləşdikdən sonra məlumatınız olsun. İnşallah davamlı şəkildə videoları paylaşacağam. 2023-cü ilin test toplusunun izahları ki, inşallah sizlərə hər hansı bir köməyimiz dəysin. O zaman vaxt itirmədən kimyəvi tənəccüd hesablamaların izahlarına keçək. Deməli, birinci suala deyir ki, alimin müstəhəsin oksijen əmələ gəlir, alimin 2-3, oksijen əmsalını tapın. Rahat sualdır. Deməli, burada 2 dənə alüminium var, burada 1 dənə alüminium var. Bunları tam etmək üçün mən bura 2 yazaram, burada 4 alüminium olar, burada 4 yazaram. Burada 6 oksijen varsa mən bura 3 yazaram. Oksijen əmsalı 3 olar, doğru cavab B variantıdır. İkinci sual eynisidir. Bu suala baxırıq. Alüminium müstəvisi H klor, əmələ gəlir alüminium klorus plus hidrogen. Bunu həm sadəcə bura 2 yazaram, bura 2 yazaram. 6-nı klor var, bura 6 atıram, 6 hidrogen var, 3 yazaram. H klorun əmsalı 6 olar, doğru cavab C variantı olmuş olar. 4-cü suala baxırıq əzizlərim. Deməli, və bunu da xatırladım ki, Rx oxunun sağı soluna bərabərdir, atomların sayı. Yəni burada, əzizlərim, sağda 8 dənə karbon var, burada da 8 karbon olmalıdır. Burada 8 karbon olmasının x-in qiyməti 4 olmalıdır ki, 2-nin 4-ə varan 8 eləyər. Yəni x-in qiyməti 4-dür, biz bunu tapdıq. Burada oksijenə baxıram, bax burada 26 dənə oksijen var atom olaraq. Burada 16 dənə görürsən oksijen atom var. 26-dan 16 çıxanda yerdə qalır 10. 10 olarsa deməli bunun əmsalı 10'dur ki, burada da 10 dənə oksijen olmuş olsun. 10 dənə oksijen olarsa Y-in qiyməti 10'dur. Yəni burada 10 molsuda 20 dənə hidrogen var. Onda burada da 20 dənə hidrogen olmalıdır. Y-in qiyməti 10 olmalıdır. Çünki 2-ni 10'a varanda 20 eləsin. Deməli Y-in qiyməti 10. Cavab 4, 10. Doğru cavab B variantı olmuş olacaq. Gəldi növbəti sual 5-ci sual. Ondandır 6-cı sual. O sualdandır. 7-ci sual bu sualdandır. 8-ci suala baxırıq. 8-ci sual şərtdə bizə nə deyir? Deyir, kalsium plus küçüt nisbətində birləşir. Biz reaksiyon yazmalıyıq. Kalsium plus küçüt. Buradan əmələ gəlir. Kalsium S. Biz bunu bilirik reaksiyon olaraq. Deməli, deyir, küçütlə 5-4 küçütlə nisbətində. Əzərin, bəzən bunu abdüyətlə fikirləşir ki, 5-4 küçütlə nisbət deyirsə, 5-in 4-ə yazsam. Bu, 5-in 4-ə nisbəti deyir. Yəni, əzərin, baxın, 5-in 4-ə nisbəti 10-un 8-ə nisbəti deməkdir də. Aydındır mı? Yəni, burada bunu 2-yə vurdum. Bunu ixtisarə neyini 5-in 4-ə qalır? Ona görə bunları 5-in 4-ə olduğunu bilmirəm. Bunu belə yazıram. 5x-ın 4x-a nisbəti. Yəni, fikrim çatır yəqinə demək istəyirəm. Yenə deyirəm, 5-in 4-ə yaza bilmərəm, olmaz. 5x-ın 4x-ə yazmalıyam. Bunları deyir ki, 16 qram küçüd. Yəni, onu 4x-ım 16 qramdır. 4x-ım 16 qramdır, x bərabər 4 qram olur. Neçə qram kalsium reaksiyası daxil olur? X-ım 4-dür, 5-i vuraram 4-ə, doğru cavab 20 olar. Yəni, B variantı olmuş olar. 9-cu sual eyni sualdandır. Növbəti sual, 10-cu sual. Bəyək sual izah vermişdim, o sualdandır. 11 eyni sualdandır. 12-ci suala baxırıq. Deməli, 12-ci suala bizə şərti nə deyir? Həmişə və bunu da xatırladım ki, əzizlərim. Məsələləri yazan zaman birinci həmişə şərti yazmaq lazımdır. Görün, mənə şərtdə nə deyir? Sonra mənim gördüyüm nədir, ona baxmaq lazımdır. Deməli, 12-ci suala deyir ki, oksijen hidrogen qarşı təsiri. Biz bilirik ki, hidrogen plus oksijen reaksiya daxil olan zaman su əmələ gəlir. Həmçinin 2 bura yazıram, 2 bura yazıram. Nə deyir? Deməli, deyir 8 qram oksijen verib. Tamam. Elə bir qabın üstünə 8 qram oksijen atıb. 4 qram da hidrogen atıb. Axı, bunun atmağından deyil axı. Nə olsun atıb? Yəni, belə deyək də, 8 qram oksijenə bəyəm 4 qram hidrogen reaksiya girməlidir. Xeyr. Sən normalda bilirsən ki, 32 qram oksijen reaksiya daxil olanda 2 mol hidrogen girir. Yəni, 4 qram. Və bunu bilirik. Belə deyirəm, 32 qram oksijen reaksiya daxil olanda 4 qram hidrogen reaksiya daxil olur və təbii ki, 2 mol su alınır, yəni 36 qram bu heç. İndi əzizlərim, 8 qram oksijen verib, 4 qram hidrogen verib. Deməli, burada kimsə artıq qalma məsələsi var və ya tam girib, bilmirəm. Əzizlərim, bu 4 qram hidrogen deyir, düzdür əzizlərim. Axı, 4 qram hidrogenlə 32 qram oksijen girməlidir. Axı, qabın isə 8 qram oksijen atıb. Hə, deməli, burada oksijenin çatışmamazlığı var. Onda oksijenə görə hesablayacağım. Yəni, əzizlərim, 4 qram hidrogenlə 32 qram oksijen reaksiya daxil olarsa, görür mənə 8 qram oksijenlə neçə qram hidrogen reaksiya daxil olur? Bu deyilir 1 qram hidrogen. Deməli, 1 qram hidrogen reaksiya daxil olanda neçə qram su alınar? Deməli, əzizlərim, 4 qram hidrogen reaksiya daxil olanda 36 qram su alınır. Görür mənə 1 qram hidrogen reaksiya daxil olanda neçə qram su alınır? Bu deyilir 9, doğru cavab
B variantı olmuş olacaq. Gəldi burada 13-cü suala. 13-cü sual rahat əzizlərim. Nə deyir? Kükürt tam yandıqda. Əzizlərim, baxın, baxın. Deməli, kükürt üstünə oksijen verir, SO2, düzdürmü? 16 gram kükürt yananda neçə gram SO2 alınır? Deməli, 16 gram yanında bilmirəm, X yazıram. 16 gram yanında neçə gram alınır, bilmirəm, X yazıram. Amma normalda bilirəm, bunun kütləsi 32 gramdır. 32 gram yananda da 1 mol SO2 alınır. O da, deməli, 64 gramdır. Burada deyir, 2 cavab 32, doğru cavab A variantı olmuş olacaq. 14-cü sualda deyir ki, 36 gram su almaq üçün neçə gram hidrogen qazı yandırmaq lazımdır? 2 mol suyun kütləsi 36 gramdır, yəni 36 gram yanmaq üçün 4 gram hidrogen yanmalıdır. Doğru cavab B variantı olmuş olacaq. Gəldi burada 15-ci sual. Deməli, bu sualı mənə demək olar ki, bir neçə abituriyent vermişdi bu sualı. Bu sual çətin sual deyil, əzizlərim. Gəlin baxaq. Deməli, burada bizə şərtdə nə deyir, nəyə baxmalıyıq? Deyir, 16 gram, 15-ci suala baxırıq. Filiz tam yananda 13,18 gram SO2 alınır. Filizdə kükürdüyün kütlə payı var. Filizdə kükürdüyün kütlə payı. Hər hansı bir filizdir, X filizdir, bilmirəm. Bu yananda 12 tam 18 gram SO2 alınır. Baxın, əzizlərim, 16 gram filiz yanında nə qədər SO2 alınır? 12 tam 18. Bunu mənə şərtdə deyir. Filizdə kükürdüyün kütlə payını istəyir. Mən birinci filizin kütləsini tapmalıyam. O kütləni 100% yazmalıyam. Sonra kükürdüyün kütləsi X yazıb faizimi tapmalıyam. Yəni mən birinci burada tapdığım kütlə filizin kütləsi olmalıdır mütləq. Belə deyirəm əzizlərim. 16 gram filiz yananda 12,18 gram SO2 alınır. Əzizlərim, sən bilirsən ki SO2 normalda 1 mol kütləsi 64 gramdır. Görün mən 64 gram SO2-də nə qədər filiz yandırmaq lazım? X yazıram. Bu deyilir burada deməli 0,2 80 gram. Deməli mənim 80 gram filizim var. 80 gram filizdir. Deməli əzizlərim, mənə şərtdə deyir ki, filizdə kükürdüyün kütlə payı. 80 gram filizim 100%-də əzizlərim. Ümumi bir şey 100% olar. Bunu bilməliyik. Kükürdüyün kütlə payı əzizlərim. Kükürdüyün kütləsi 32 gramdır. Yəni A, R. Kükürdü 32 gram. 32 gramda X yazıram. Cavab da burada 40% doğru cavab B variantı olmuş olacaq. Gəldi burada növbəti sual 16. 16-cı suala baxırıq. Görürüz şərtdə nə deyir. Əzizlərim, baxın bu 16 tipli sualları bəzən cümlə olaraq da dəyişirlər. Nə demək istəyirəm, indi vurğulayacağım. Burada deyir ki, azalır kütlə. Məsələn, bəzində deyir ki, parçalandıqda və yaxud da deyir ki, közərtdikdə. Nəysə, əl qırıs deyəcəm indi. Deyir, kalsium klorid kristal hidratı. Kristal hidrat sözün mənası duzla suyun birləşməsidir. Duzun burada əzizlərim, kalsium klor 2 vurulsun x mol sudur. Ya da saxın əzizlərim, bəzən deyir ki, kristal hidratı közərtdikdə, həmçinin burada közərtdikdə deyir. Bəzən deyir, parçalandıqda. Yəni közərtdikdə parçada eyni bir şeydir. Buradan yaranır kalsium klor 2. Pi plus x mol su. Heç nə olmur əzizlərim. Sadəcə su ayrılır. Vəssalam. Deyir 21,6 gram azalır. Və kalsium klor 2 vurursa x mol suyun kütləsini 43,18 gram verir. Bax bunun kütləsini qardaş. Bax 43,18 gram verib. Deyir 21,6 gram azalır. Azalma kimə görə baş verir? Suya görə. Yadda saxlayın. Azalma suya görə baş verir. Yəni deyir ki 21,6 gram sudur. Bunu mənə şərtdə deyir. Deməli, mən burada nə görürəm? Görürəm ki, 43,8 gram kalsium klorid vurulsun x mol su parçalandıqda 21,6 gram su alınır. Mən bunu görürəm. Və bunun kütləsi neçədir? Bunun kütləsi, əzizlərim, 100, 111'dir. Görürüz, suyun kütləsi 18 vurarım x'a 18x. Buradan alınır nə qədər su, əzizlərim? 18x. Amma bu tənasibi həll etsən, cavab hazır. Yəni, buradan x'i tapırsan, vəssalam. Və yaxud da bunu digər halda necə yaza bilərsən? Başqa cür. Və yenidən bax, qardaş. Bunun kütləsini 43,18 verib. Suyun da kütləsini 21,6 vermişdi. Maddə üçün saxlanma qanunda belə bir qayda var ki, reaksiya daxil olan maddələrin kütlələrinin cəmi alınan maddələrin kütlələrinin cəminə bərabərdir. Əgər bunun kütləsi 43,8-dirsə, suyun kütləsi burada 21,6-dırsa, onda kalsium klorid kütləsi neçəyə bərabərdir? 43,8-dən 21,6-nı çıxaram. Burada deyirlər 22,2. Deməli, bunun kütləsi 22,2-ymiş. Yəni əzizlərim, belə təhlili yenidən qura bilərəm ki, 40 tutam 18 qrama 22 tam 12'dir. 22 tam 12'dir. Bunun kütləsi yazdıqda 111 kilo. 111 kilo. 18x'a. Bunun normal kütləsi neçədir qardaş? 111. Bunu buradan hesaplayıp x'i tapaq. Burada eləyər 0 tam 12. 0 tam 12. 43 tam 12'nin 2'ye bölündü. Burada neçə eləyər? 219. Aydındır. 219 bərabərdir. 111 plus 18x'a. 219'dan 111 çıxaram. Burada eləyər 8, 108 bərabərdir. 18x, x də bərabərdir 6-ya.
X mi 6'dı? X'ci miydi? Suyun molu. Zava iyi var yani. Suyun molu 6'dır. Vesselam. Geldik burada Allah'ın izniyle 17. suala. Ne diyor şartta? Ne diyor şartta? 1,8 gram kalsiyumun artı glomerüle götürmek için reaksiyonun 2 gram kalsiyum sülfidi alınır. Demek ki ezlerim. Kalsiyum kilosu çür, emelleri kalsiyum es. 800 gram bir kalsiyumla neçe gram kalsiyum es alınır? Bilmirəm x. Mən şərt bilmirəm. Bak bunu şərt də soruşur. Ama normalde görürüm ki, bu 40 gram reaksiyona daxil olanda kalsiyum es'den ise 72 gram alınır. Yani kalsiyum 40 da küçük 32'dir. Ve sen bunu buradan hesaplıyorum. Bundan bu gelir ixtisar 5, 72'ni 5'e bölürüm. Bu 50'ye 1, 5'in 5, 22, 14, 4, 5'in 20, 14 tam 10'da 2. Yok, özür dilerim. 70'in 5'e bölündüğünde 1, 5'in 5, 22, 4, 5'in 20, 14 tam 10'da 5. Vesselam. Yani burada üzüm 14 tam 10'da 4. 14 tam 10'da 4. Cevap burada iyi variantı olmuş olacak. Geldi burada inşallah 18'in sola. Hə, əzizlerim. Demek ki burada kapalı kap sözüm deyir. Neye göre o söz deyir? No, onu biz məğzim bilməliyik. Açık kap deyilsin. Niye açık kap demir ki? Diqqətiniz məndə olsun. Demek ki burada əzizlerim. 18-ci sualda deyir ki, qapalı qabda enişdə ayrılma oksijen qazı reaksiyası. Deməli, qapalı qab niyə görə deyir? Səbəbi var, deyəcəm indi. Alüminium var, bir de oksijen var. Təbii ki, bunlar reaksiyada daxil olmalı. Yazıram, alüminium plus oksijen əmələ gəlir. Alüminium 2O3. Bunları əmsalçısında bura bir 2 yazaram. 4, 2, 3 bura yazaram. Aha. Qapalı qab ona görə deyir ki, əzizlerim, burada eyni kütlə deyir deyə. Burada artıq qalan bir maddə var. Artıq qalan maddə də 99% qazdır ki, qapalı qabdır. Çünki qaz açıq qabda neyin ərazilərim? Uçar. Yəni o artıq reaksiyanın şərtini pozar. Yenirəm, sən bilirsən, qazlar uçucudur. Açıq qab desəydi, həmin o artıq qalan qaz, o uçardı, reaksiyanın şərti tamamilə pozulardı. Ona görə deyim. Əzizlərim, normalda 4 mol alüminium neçə qramdır? 27-ni 4-ə vuraram. Bu eləyər 108. 3 mol oksijeni 96 qramdır. Bunu bilirəm. Və bunun üçün neçədir əzizlərim? 204 olacaq. Yəni bu bir. Nə deyir bizə şərtdə? Deyir, eyni kütlədə. Əzizlərim, mən sizə belə bir qayda edirəm, bunu qulağınıza sırğa edin. Eyni kütlə deyəndə, eyni mol deyəndə, eyni həcm deyəndə həmişə azı çoxa əyətdir. Və deyirəm, azı çoxa əyətdir. Nə deməkdir azı çoxa? Yəni 108 qram normalda bunun kütləsidir. 96 qram normalda bunun kütləsidir. Mənə eyni kütlə dediyi halda azı çoxa əyətdirən hər birin 108 qram yazıram. Hər birin. Deməli, bunların hər birin qabın içine 108 gram atmışam. 108 gram alüminyum atmışam. 108 gram da oksijen atmışam. Bak gördün mü? Eyni kütlə dediyinə görə. Və sən bir dənə söz deyəcəm. Tamamı gör, başa düşəcəksən. 108 gram alüminyum qabın içine atmışam. Ama görürüm ki, 108 gram hamısı reaksiyaya daxil olur. Ama 108 gram oksijen atmışam qabın içine. Onun 96 gramı reaksiyaya daxil olur. 108 gramdan 96 gram reaksiyaya daxil olarsa 108'dan 96'ını çıxaram. 12 gram oksijen artık kaldı. Bak görürsen ona göre kapalı kap deyirdi ki bu 12 gram oksijen gazı uçmasın açık kap deseydi. Aydındır. Deyir kabı da hansı madde ve neçə gram artık kalacak. Demek ki azizlerim kabı da artık kalan madde oksijendi ve 12 gramdı. Doğru cevap 18'de A variantı olmuş olacak. Azizlerim bakın 19. sualda eyni bu sualdandı. Bunu özür yazarsın mütləq şekilde. Gəldik burada növbəti suallardan biri olan 20-ci suala. Baxın əzizlərim, 20-ci sualda demək olar ki, artıq qalma məsələsidir. İlk baxışdan belə görürəm. Bəli, bəli. İndi amma burada sadəcə bizə artıq burada özləri ədədlərindən verib. Gəlin reaksiyonu yazaq. Deməli əzizlərim, deyir ki 20-ci sualda 15 gram sink və küçük vermişəm. Müəyyən bir fərzli bir qab var. Orada sink var ve küçük var. Tabii ki bunlar reaksiyaya daxil olmalı. Sink plus üçün. Əməliyyə sink sulfid. Deməli bunu qabın içine 15 gram atıb 6,4 gram da küçüldü atım. Axı əzizlərim bunların atmağından deyil. Yine deyirəm. Mən reaksiyama baxıram. Mən normalda. Bilirəm ki bu 1 mol reaksiyacında. Bu da 1 mol girir, bu da 1 mol. Yəni əmsalları 1-1-1. Yəni sözümün canı odur ki 65 gram sink reaksiyaya daxil olanda 32 gram küçük girir. Ve 97 gramda sink S alınır. Bu bir. Ne edirəm? Normal olarak 65 gram sinkle 32 gram küçük reaksiyaya girməlidir əslində. Ama əzizlerim 15 gram bunu atıp 6 mol bunu atıp indi bulasın.
Mən görürüm hani 6,4 gram çürük girəndə neçə gram sink girer? Burada eləyər 13 gram. 0,12 13 gram. Aha. 13 gram sink reaksiya girməlidir əzizlərim. Amma qabın içine 15 gram sink atıb. Deməli belə çıxır ki 15 gram sinkin 13 gram reaksiya daxil olur. 2 gram sink artıq qalır. 2 gram sink artıq qaldı. Bunu bildim. Bəs nə qədər sink salınır? Rahat. Əzizlərim 13 gram sink girmədi reaksiyaya. 6,4-də küçük girdi. Cəmi nə qədər eləyəcək? 19,4. Çünki maddə sütunu saxlama qanunu var axı. Reaksiya daxil olan maddələrin kütlələrinin cəmi alınan maddələrin kütlələrinin cəminə bərabərdir. Onca sink S-dən 19,4 gram alındı. 2 gram da sinkdən artıq qaldı. Doğru cavab burada da 23 solda A variantı olmuş olacaq. Baxın 21 də eynisidir, 22 də eynisidir. Yəni 20 ilə 21, 22 eyni suallardır. Onca bu sualları çalışdığınız qədərilə özünüz yazmağa çalışın. Gəldik burada inşallah növbəti sual, 23-cü sual. 23-cü sualca biz şərtdən nə deyir? Yenə edirəm əzizlərim. Videonun sona qədər izləyin. Çünki axırıncı məsələlər maraqlı məsələlərdir. Deməli nə deyir? Deyir 4 gram üzvi maddə yanır. Hər hansı bir üzvi maddə bilmirəm X yazıram. Bu yananda deyir bu qədər karbon qazı əmələ gəlib. Düzdür mü? Həh, ya Allah. Deməli əzizlərim, 4 gram üzvi maddə yananda 8,8 gram karbon qazı əmələ gəlib. Deyir bu birləşmədə, yəni o üzvi birləşmədən danışır, karbonun kütlə payını tapar. Deməli, mən birinci üzvi birləşmənin kütləsini tapmalıyam. Bayaqlar filiz məsələsi var idi, eyni o məsələdəndir. Bu üzvi birləşmənin kütləsini bilmem, bir x yazıram. Amma karbon qazının 1 mol kütləsini bilirəm ki, 44 qramdır. Yəni, karbon qazının 1 mol kütləsi 44-dür. Bu deyilir burada 0,12. Deməli, 0,12. Cavab edir 20 qram. Deməli, bu üzvi birləşmənin kütləsi 20 qram olmuş. Deyir, bu birləşmədə karbonun kütlə payıdır. Üzvi birləşmə 20 gram. Ve ümumi bir şey həmişə 100%-dir, yəni 20 gram 100%-dir. Karbonun kütləsi sən 12 gramdır. X yazıram, bu deyir 60%. Doğru cevap burada D variantı olmuş olacaq. Gəldik növbəti sual. Allah'ın izniyle 24-cü suala. Deməli, əzizlərim, 24-cü sual çox rahat sualdır. Bəzən uşaqlar bu sualda da problem yaşayır. Deyir, A plus B reaksiya daxil olub, AB əmələ gəlir. Deyir, A reaksiya daxil olduğu M2 gram AB alınır. Eğer məhsulun çıxımı 80% olarsa, onda M2 gram AB almaq üçün neçə gram almacı götürmək lazımdır. İndi əzizlərim, bunun əslinə qalanda 3 cür yolu var. 3 cür yolu var. Bunun ən asan qaydası necə yazacağımızı diqqət etməli olsun. Baxın əzizlərim, həmişə eğer məhsul çıxımı onda M2 gram AB neçə gram A götürmək lazımdır. Yəni, neçə gram A götürmək lazımdır? Bilmirəm də. Mən onu bilmirəm. Onu axtarıram. Yəni, neçə gram A götürmək lazımdır? Bilmirəm. Bir X yazıram. Və təbii ki, bu neçə faizdir? 100 faizdir. Düzdür. İndi, amma şərtdə mənə demişdi axı, M1 gram A reaksiyaya daxil olanda M1 gram. Məhsulun çıxımı 80% olmuşdur. Bir də deyirəm, əzizlərim, baxın, X gram 100%-dir. Kimdir X? Aydındır. A. Çünki neçə gram A götürməlidir? Neçə gram A götürmək bilmirəm, X yazıram, o 100%-dir. Amma M1 gram A götürəndə məhsul çıxımı 80. Onda burada 80X bərabərdir, 101X bərabərdir, 1 tam %25 dənə M1-ə. Doğru cavab burada A variantı olmuş. Yəni, bunlar sadə suallardır. Baxın, əzizlərim, 25-ci sual, 24-cü sualdan eynidir. Gəldik burada Allahın izni ilə 26-cı sual. Cəbir şərtdən nə deyir? Deməli, əzizlərim, bayaqlar mən belə bir qayda dedim ki, maddə üçün saxlanma qanunu var. Reaksiya girən maddələrin kütlələrinin cəmi alınan maddələrin kütləsinin cəminə bərabərdir. Bu da atomları bərabərliyinə gətirib çıxardar. Nə demək istəyiniz əzizlərim? Baxın, soldakı atomlar sağdakı atomlara bərabər olmalıdır, mütləqdir. Bu mütləqdir. Bunu necə tapacağım? Bak, burada 4 tane alüminium var, burada 4 tane alüminium var. Deməli, bu X'da alüminium ola bilməz. Bak, burada 3 tane karbon var. 3 mol X'da da karbon olmalıdır. Deməli, burada X'da bir tane karbondur. X'ı tapdım karbondur. Hidrojene bakıram. Bak kardeş burada 24 tane hidrojen var. 4 mol alüminyum o işte 12 tane hidrojen var. Onda bile sırf burada 12 tane hidrojen olmalıdır. 3 molunda 12 hidrojen varsa 1 molunda 4 tane hidrojen var. Demek ki X'ım CH4'dür. X maddesini tapdım. İndir bu X maddesi yoktu mu? Bunu oksijenin reaksiyası yaz. Yazarım CH4 plus oksijen. Əmələ gəlib karbon qazı və nəyə? Suya. Bak bir tane karbon var. M salına 1 yazıram. 4 hidrojen var. Buraya 2 yazıram. 2 oksijen, 2 oksijen, 4 oksijen, burada 2 yazıram. Oksijen əmsalı A 2'dir. B'nin qiyməti 1'dir. C'nin də qiyməti 2'dir. Cavab 2, 1, 2. Doğru cavab
variantı olmuş olacak. Geldi növbəti sual Allah'ın izniyle. 27 sual əzizlerim. Bak, eynisidir. Burada görürsən bu sualın eynisidir. Burada baxırıq 28-ci suala. Deməli əzizlərim, bax 28-ci sual bayaqlar dediyimi sizə burada artıq qalma məsələsi falan. O tipli məsələdir. Yəni burada nəyə diqqət eləmək lazımdır? Onlara baxmaq lazımdır. Gəlin bu sualı birlikdə baxaq və diqqətdən qulaq asın. Bu sual da qəbul həmçinin düşmə ehtimalı çoxdur və bunu da xatırladım sizə. Deməli, reaksiya daxil olmadı hidrogen və oksijendir. Təsirlə bir dənə qab götürüblər. O qabın içində hidrogen və oksijen atıblar, amma bilmirəm hərəsinin neçə qramdır. Deməli, əzizlərim, sən bilsən ki, hidrogen, plus oksijen götürüblər. Təbii ki, bunların reaksiyonu su alınır. Bundan işim yox. Amma reaksiyadan bilirəm ki, 2 mol hidrogen reaksiyaya daxil olur. 1 mol oksijen girir və 2 mol su alınır. Mən bunu bilirəm. Bu öz yerində. Yəni demək istəyirəm ki, 4 qram hidrogen girəndə 32 qram oksijen girməlidir və 36 qram su alınmalıdır. Bu mütləq belə olmalıdır. İndi mənə şərtdə deyir ki, hidrogen kütləsi A-dır, oksijen kütləsi A-dır. Normalde hidrogen kütləsini bilirəm 2 qramdır. Oksijen kütləsini normalde bilirəm 32 qramdır. İndi kütləsi A-A nə deməkdir əzizlərim? Yəni bunların kütlələri bərabərdir. Yəni bunun kütləsi 5 qramdır, bunun kütləsi 5 qramdır. Bunun kütləsi 15-dir, bunun kütləsi 15-dir. Bayaqları mən əvvəlki suallarda belə bir cümlə işlətdim ki, bərabər kütlə deyəndə, bərabər mol deyəndə azı çox ətirir. Yəni bunların hər birinin kütləsinin 32 qram götürməliyəm. Amma burada aşağıda mənə bir şərt verib. Deyir, başlanğıc maddə 17 moldur. Yəni hidrogen oksijenin molu 17'dir. Yəni bu kütlələri mən 32-32 götürdüm ha. Yəni onu görüm ara bu 17 mol verəcəyimi? Baxıram əzizlərim. 32 qram hidrogen 16 moldur. Sən bunu bilirsən. Çünki 1 mol 2 qramdır. 32 qram da oksijen 1 moldur. Aa, görürəm ki, bəli, ödəyir. 16 mol hidrogenin 1 mol oksijen 17 mol ödədi. Deməli, qabın içinə 16 mol hidrogen atıb, 1 mol da oksijen atıb. Və deyir ki, reaksiyonun alınan suyun kütləsini tap x verib, artıq qalan maddənin kütləsini y verib. Əlqərəz, əzizlərim, mən bilirəm ki, 2 mol hidrogenlə 1 mol oksijen reaksiyaya daxil olmalıdır. Yəni burada 1 mol oksijenlə 2 mol hidrogen reaksiyaya daxil olmalıdır. Qabın içinə 16 mol hidrogen atıb. 16 mol hidrogenin 2 mol reaksiyaya girməlidir. Onda belə çıxır ki, 14 mol hidrogen artıq qalır. 14 mol hidrogen artıq qalarsa, artıq qalan maddənin kütləsini soruşur. 14 mol hidrogen kütləsi 28 qramdır. Deməli 28 qram hidrogen artıq qalır. Bəs nə qədər su alınır? Əzizlərim, 1 mol oksijen reaksiyaya daxil olan neçə mol su alınır? 2 mol, yəni 36 qram. Yəni burada x-in qiyməti 36-dır. X-in qiyməti 36, y-in qiyməti 28-dir. Qulaq asın. Görün nə deyirəm sizə. Mənə burada şərtdə deyilsəydi ki, kütlələri A-A'dır. Amma aşağıda yazsaydı ki, başlanğıcda ümumisi 8,5 molekul var. Mən bunların kütlələrinin hər birini 32-32 götürə bilmərəm, çünki 17 mol vermiş olardı. Onda bunları 2 dəfə azaldardım. Hər birini 16 qram yazardım. Bu 16 qram 8 mol olardı. Bu 16 qram 0,5 mol olardı və molların cəmi 8,5-i ödəyərdi. Yəni biraz diqqətli olmaq lazımdır mütləq şəkildə bu suallarda. Gəldi burada inşallah o 29-cu sual. 29-cu sual bir şərtdə nə deyir? Qrafik sualdır əzizlərim. Bəzi abituriyentlər var ki, qrafik suallarını qorxurlar. Amma valla çox asan suallardır qrafik sualları. Sadəcə düşünmək lazımdır. Bizə şərtdə nə deyir, nə axtarırıq. Ona görə misalı yazmaq lazımdır. Deməli əzizlərim, şərtdə mənə deyir ki, yazıq burada. 4 mol alüminium plus 3 mol oksijen. Əmələ gəlir burada 2 mol alüminium 2 O3. Bunu bizə verib. Və qrafik verib. Və bunu da xatırladım ki, əzizlərim. Qrafik məsələlərində ya da saxlayın ki, əzizlərim. Baxın, üzü aşağı gələnlər reaksiyaya girənlərdir. Belə isə alınanlardır. Niyə? Çünki əzizlərim, bak, burada alınan maddə alüminium 2 O3-dür. Sən bunu görürsən. Düzdür. Yəni alüminium 2 O3 əvvəl yox idi ki, nə vaxt oldu alüminium 2 O3? Alüminium oksidinin reaksiya zamanı oldu. Yəni ona görə alüminium 2 O3 əvvəl sıfırdır. Yox idi. Yəni alüminium oksidi müəyyən vaxtdan sonra sərf olunur, yavaş-yavaş nə eləyir? Alüminium 2 O3 alınır. Yəni konkret bu var, baba, bu xətt var, bu Z. Zetim konkret bax budur. Bunu bilməlisən birbaşa olaraq. İndi burada hansı bu üz aşağı gələnlər var, baba, bu Y ilə X. Hansı alümini, hansı oksijeni? Bunu necə biləcəm? Deməli fikir verirəm, fikir verirəm. Deməli əzizlərim, bax bunlar Y ilə X, yəni alümin oksijen hər biri eyni kütlədən başlayıb. Yəni ikisi də M kütləsindən başlayıb. O deməkdir ki, bunların qabın içinə eyni kütlə atıblar. Yəni 5 qram alüminium atmışamsa, 5 qram da oksijen atmışam deməkdir. Aydındır? Bərabər kütlədə atıb. Normalde sen bilirsin 4 mol alüminium kütləsi 27'nin 4'e varanda 108'dir.
3.3'ü 96'dır. Mən bayaqları belə bir qayda dedim. Yenə də deyirəm. Mən görürəm ki, bunları bərabər kütlədə qabın içinə atıb. Bərabər kütlədə qabın içinə atıb da azı çox ətirirəm de əzizlərim. Deməli, burada hər birinin fərzliyi 108 ətirirəm. Hə, belə fərz eləyək. Yəni, burada görürəm ki, alüminium daha çox reaksiya girer, oksijen daha az girer. Bak, grafiklere baxıram. İndi buradan uşaq bəzən sual verir ki, ay müəllim, axı alüminium sona qədər reaksiya girirsə, 108 qabın içində 60-dırsa, onun 108 reaksiya, bu qrafik sıfıra toxunmalıdır. Yani demək istəyirəm ki, mən bunu sizə izah eləmək üçün deyirəm də. Başa düşdün nə demək istəyirəm əzizlərim? Yəni, burada azı çoxu ətirən zaman, azı çoxu ətirən zaman ən çox alüminium reaksiya daxil olacaq. Yəni, burada ən çox alüminium reaksiya daxil olarsa, burada qrafikdən artıq hansı alüminium tapa bilirəm? Pardon, tapıram. İkisi de M kütlədən başlayıb, ən çox reaksiya girən X'dir. Yəni, M-dən A'ya düşüb, M-dən A nöqtəsinə düşüb. Deməli, X'ın alüminiumdur, onu belə çıxışı Y-də oksijendir. Deməli, əzizlərim, X maddəsi alüminiumdur, birinci fədə doğrudur, Y oksijendir, bu da doğrudur, tamamilə doğrudur. C bərabərdir, bu, aha. Deməli, C kimdir, əzizlərim? C, Z-in kütləsidir. Yəni, alüminium çoxucu kütləsindən nə qədərdir? Sıfırdan qalxıb C-yə. Deməli, bu C qədər alınıb. Maddə üçün saxlama qanunu var. Reaksiya girən maddələrin kütlələrinin cəmi alınan maddənin kütləsinin cəminə bərabərdir. Görüm hələ alüminium nə qədər reaksiya girib əzizlərim. M qram atmışam qabın içinə, o A-ya düşüb. Yəni, nə qədər girib? M minus A qədər. Buradakı məsafə qədər. Deməli, alüminium reaksiya girib M minus A. Bəs görüm, oksijen nə qədər reaksiya girib? Bu da M qram qabını içə atmışam. M-dən B-yə düşüb. Yəni M minus B qədər girib. Və maddə kimi saxlama qalan nə idi? Reaksiya girən maddələrin kütlələrinin cəmi, alınan maddələrin kütlələrinin cəminə bərabərdir. Yəni, bunların kütlələrinin cəminə baxmalıyam. Bu deyilir əzizlərim. 2M minus A minus B bərabərdir C-yə. Yəni C bərabərdir bu doğrudur. Yəni, bunlar da artıq səhv ifadədir. Yəni doğru cavab burada 1, 2, 3 olmuş olacaq. Əzizlərim, bax 30-un sualda eyni 29-un sualdandır. Bunu özü yazmağa çalışın mütləq şəkildə. Gəldi burada, əzizlərim, 31-ci suala. Şərtdə bizə nə deyir? Bir X2 və Y2 için qarşı təsirindən. Deməli, X2 plus Y2 və təbii ki, Z maddəsi alınır. Və görürsən də, Z alınan maddədir. Bunlar da reaksiya daxil olanlardır. Bir qrafik əsasının C-ni saxla. Əzizlərim, maddə kütləsini saxlama qanunu var. Bir də deyirəm, reaksiya girən maddələrin kütlələrinin cəmi alınan maddənin kütləsinin cəminə bərabərdir. Alınan maddənin kütləsi nə qədər əzizlərim? 0-dan 68-ə qalxıb. Deməli, bu 68 qram alınıb. Onda bu tərəfdə də 68 qram olmalıdır. Nətər tapacağım? X-ına qədər reaksiya girib əzizlərim. Bax, X-ı 56 qram qabın içində atıblar, sıfıra qədər düşüb. Yəni, 56 qramın hamısı girib. Əgər X-ın 56 qram giribsə, Y nə qədər girər əzizlərim? Təbii ki, maddə üçün saxlanma qalanı ödənilməsi halda bu eləyər 12 qram. Deməli, 12 qram Y reaksiya girib ki, bunların kütlələrinin cəmi 68-i versin. Y 12 qram reaksiya girib. Bunu bilməlisən, bir də deyirəm. 12 qram reaksiya daxil olub. Y. İndi baxıq əzizlərim. Y, mənə deyir ki, C-ni tap. Y, C-dən 38-ə düşüb. Fikir ver. C-dən 38-ə düşüb. Bu C-nin qiyməti necə olar əzizlərim? Təbii ki, 50. Haradan bildiyim? Bu 12-nin 38-i topladım. Başa düşdünmü? Çünki C 50 olmalıdır ki, 50-dən bu 38-ə düşsün, 12 qram reaksiya girsin. Yəni, C-nin qiyməti 50 qramdır. Bəs, yəni çətin bir şey yoxdur. 32-ci sual əzizlərim. 31-ci sualdandır. 31-ci sualdandır. Gəlin baxaq burada 32-ci suala. Yox, 32-ci sual 31-ci sualdandır. Gəldik burada 30-cu suala. 30-cu suala baxırıq. Deməli əzizlərim, 30-cu sualda bax, çox rahat bir sualdır. Maddə üçün saxlanma qanunudur. Maddə üçün saxlanma qanunu belə bir qayda demişəm ki, reaksiya girən maddələrin kütlələrinin cəmi alınan maddənin kütlələrinin cəminə bərabərdir. İndi mənə çətdə deyir ki, karbon X, hidrogen Y, azotdan Z birləşməsinin kütləsini soruşun isim molekul. Bax, bunun bir kütləsini bilmirəm. Bir A yazıram. Onda bunun kütləsi nəyə bərabərdir? 2 vurulsun A. Yazıram 2 vurulsun A plus 11 mol oksijen kütləsi. 11 mol oksijen kütləsi nəyə bərabərdir? Oksijen atom kütləsi 32'dir normal olaraq. 32'ni mən vurmalıyam burada 11'e. Yəni ben burada oksijen atomunun kütləsini tapmalıyam. Oksijen molekulunun özür istəyirəm kütləsini tapmalıyam. Deməli 32'ni 11'e vuranda 32 vurulsun 11. Bu delir 352 gram. Yəni 352 gram. Bu bərabər olmalıdır burada kütlələrin cəminə.
6 mol karbon qazı nüfusası nəyə bərabərdir? Yəni 6-nı vuraram 44-ə. Bu eləyər 264. 264 plus 10 mol su kütləsi 180-dir. Plus 2 mol azotun kütləsi 56-dır. Buradan biz A-nı hesablayan zaman deməli 264 plus 180 plus 56. Bu eləyir 500. 500-dən 352-ni çıxıram. Yerdə qalır 148. 148-i də bölürəm 2-yə. A-nın kütləsini tapmaq üçün bu deyilir 74. Deməli 30-un cavabı neçədir əzizim? 74. Gəldik burada 34-ün sualına. Deməli deyir ki şərtdən. Həmişə şey edirəm əzizlərim. Şərti birinci yazmaq lazımdır. Deyir maqnezium X2 reaksiya daxilində maqnezium X2 əmələ gəlir. Yazıram. Baxın. Maqnezium plus X2 əmələ gəlir. Maqnezium X2. Deyir 1,2 gram maqnezyumla 8 gram X2 reaksiya daxil olur. Bunu mənə şərtdə deyir. Şərtdə. Bəs mən nə görürəm? Normalda bunun kütləsi neçədir? 24. 24 gramdan bəs neçə gram X2 reaksiya daxil olur? Bilmirəm, bir A yazıram. Onda buradan A nəyə bərabərdir? 160. Tapdığım A nədir? X2-nin kütləsi. Mənə X-in nisbi atom kütləsini soruşur. Yəni ARX. Ona görə 160-da 2 dənə X olduğuna 2-yə bölürəm. Cavab verir 80. Yəni bu sualın doğru cavabı 34-də 80 olmuş olacaq. Gəldim 35-ci suala. Əzizlərim, 35 də çətin tipli sual deyil. Sadəcə uşaqlar bəzən bu suallarda da problem yaşayır. Deməli, əzizlərim, nə yazıb bizə şərtdə? Baxaq. X, Y, 2, plus 2 mol su verib. Əmələ gəlir bu Z, plus T. Deməli, əzizlərim, X, Y, 2-nin kütləsini 32 verib, suyun kütləsini 18, Z-nin kütləsini 37 verib, T-nin kütləsini soruşur məndən. Mən reaksiyaya baxan zaman görürüm 2 mol su girir reaksiyaya, əzizlərim. Amma burada suyun kütləsi 18 gram verib. Əgər 2 mol su girərsə, sən bilirsən, 2 mol suyun kütləsi 36 gramdır. Onda bunların da kütləsi mütləq 2-yə vurmalıyam ki, bax, suyun kütləsi 36-dır axı. Suyun kütləsi 18 verib 36 yazmalıyam əslində. 2 mol su girir. Onda bunların kütləsini zəhmət çəkib 2-yə vurmalıyam. 32-ni 2-yə vuraram. 64 gram. Suyun kütləsi 36 gram. Bərabərdir. Maddə saxlama qanunda reaksiya gram maddənin kütləsinin cəmi, alınan maddənin kütləsinin cəminə bərabərdir. 37 Z-i verib 2-yə vuraram. 74. T-nin kütləsini bilmem, T-ni axtarıram. 100-dən də 74 çıxaram. Cavab edir burada 26. 36-cı sual əzizlərim. 35-ci sualın eynisidir. Eynisidir. Özünüz yazmağa çalışarsınız. Gəldik burada 37-ci suala. 37-ci sual bizə şərtdən nə deyir? Bunu xatırladım ki, bu 37-ci sual qəbul imtahanına düşüb. Yəni çətin sual deyil. Deyim ki, çətin sualdır. Yenə deyirəm, reaksiya girən maddələri bilməlisən. Nə alınır, onu bilməlisən. Deməli, əzizlərim, üz aşağı gələnləri mən demişəm ki, reaksiya girənlərdir, belə alınanlardır. Yəni, əzizim, X ilə Y reaksiya daxil olub, X ilə Y alınıb. Deməli, baxaq. Y nə qədər reaksiya girib? Y 16 qram götürülüb, sıfıra düşüb. Deməli, Y 16 qram reaksiya daxil olub. X-im isə, əzizlərim, 40 qram götürüb qabın içinə atıb, müəyyən qədər reaksiya daxil olub. Bilmirəm, amma şərtdə mənə deyir ki, X-in 80% reaksiya daxil olur. Yəni, 40 qram X atmışam qabın içinə, onun 80% reaksiya girir. Yəni, 40-ın 80% 32 gram eləyir. Maddə üçün saxlanma qanunda reaksiya gram maddələrin kütlənin cəmi, alınan maddələrin kütlənin cəminə bərabərdir. Bunların kütlənin cəmi 48-dir. Deməli, X2-dən 48 gram alınıb. Yəni, ona görə X2-dən 48 gram alınıbsa, bu 0-dan 48-ə qalxıb. Deməli, bu M-in qiyməti 48-dir. Əzizlərim, deməli, gəldik burada növbəti suallar, açıq tipli suallar. Bax, bu suallar 1-dən 10-a qədərdir. Deyəsən, səhv eləmirəmsə, bəli, 1-dən 10-a qədərdir. Bu suallar əzizlərim, yeni suallardır. Bax, bu suallara baxmaq lazımdır. Diqqətlə məni izləyin. Əlimə baxın, görün mən nə yazıram. Və əvvəla bu videonu məsələn burada dayandırın. Özünüz eləməyə çalışın. Məsələn bu birinci sualda belə deyək. Sonra mənim izahıma baxarsınız ki, düz yazmışsınız yoxsa səhv yazmışsınız. Deməli, birinci sualda nə deyir əzizlərim? Deməli, duzlar verib XSO4 və YSO3. Kükürdün kütlə payları verib. Deməli, əzizlərim, XSO4-də kükürdün kütlə payı N yazıb, faiz olaraq. Mən birinci həmişə demişəm ki, ümumi kütlə 100%. Bunun ümumi kütləsi nəyə bərabərdir? Yazaram. X plus. Kükürdün kütləsi 32, bu da 16-ın 4-ə varam 63-dür, o da 32, 96. X plus 96 100%. Ya da saxın, ümumi kütlə 100%. Bunu bilməlisiniz. Kükürdün kütlə payı N yazıb, faiz olaraq. Burada görəm ki, 32 gram kükürt var. Yazaram, 32 gram kükürdüm. N faiz. Gəlin buradan N-i tapaq. N nəyə bərabərdir əzizim? 3200, 3200 bölünsün X plus 96. Gəldik burada Y-in.
Y'de düşürdüm kütüphane baxın. Baxın əzizlerim, Y SO3 verib. Ümumiyyətlə həmişə 100% bunu bilməlisən mütləq şəkildə. Yazaram Y plus 32 bu da 48 80 100%-dirsə düşürdün kütüphane N'dir. Burada 32 gram küçük var. 32 gram N faiz. Buradan N'i tapan zaman bu deyilir əzizlerim. 3300 bölünsün Y plus 80. Bunu tapdım. Ve böyle bir kaydı görürüm ki, burada N beraber budur, burada da N beraber. Bunlar birbirine beraber olduğundan, onda bunlar da birbirine beraberdir. Yani 3200 bölünsün X plus 96 beraberdir. 3200 bölünsün Y plus 80'e. Süratler N ise gider, X plus 96 beraberdir Y plus 80'e. Onda buradan ne yazabilirim əzizlerim? Yazarım ki, burada demeli 96'a 80 çıxaram. 16 beraberdir Y minus X. Y minus X. Onu deyirəm ki, burada Y bərabərdir 16 plus X. Yəni, Y'in kütləsi bərabərdir 16 plus X'in kütləsi. Və mənə deyir ki, burada AR Y çıxsın AR X. Yəni, Y'in kütləsi çıxsın X'in kütləsi. Y'in kütləsi 16 plus X'dir. Yazaram 16 plus X çıxılsın X'in kütləsi. Bunlar gedir, cavab 16. Deməli, əzizlərim. Bu fərqi tapdım. Yəni birincinin cavabı 16'dır. Bunu tapdım. Artıq yekunlaşdı. İndi gəldik burada oksigen kütləsini deyib mənə. Birinin A faiz verib, birinin B faiz verib. Və burada da bunu yadda saxlamaq lazımdır. Bizə ola bilsin ki, lazım oldu burada. Y bərabərdir 16 plus X. Və bir də deyirəm, Y bərabərdir 16 plus X-i yadda saxlamaq lazımdır. Ola bilsin, bizə lazım oldu. Y bərabərdir 16 plus X-i yenə deyirəm, yadda saxlamaq lazımdır. Ola bilsin, lazım oldu. Gəlin ikinci halı hesablayaq. O birinci cavabı tap. Deməli, ikinci cavabda da, ikinci halda da daha doğrusu oksijenə görə hesablayacağıq. Çünki bizə oksijeni soruşur burada. Deməli biz burada nə edirik? Yenə ümumi kütləni həmişəki olduğu kimi 100% yazmalıyıq. Bu qaydamızdır. Yəni X SO4-ün ümumi kütləsi 100%-dir. Yəni X plus 32 64 96. 100% isə oksijen kütləsi A faizdir. Burada da 96 gram oksijen var, yoxsa neçə gram? Xeyr. 16 vuram 4'e 64 gram oksijen var. Bu da A faizdir. Gəlin buradan A'nı tapaq. A nəyə bərabərdir? 6400 bölünsün X plus 96'ya. Gəldim ikincidə, yəni Y SO3-də. Ümumiyyətlə yenə 100%-dir, yəni Y plus 32 da 48-dir. Nə qədər? 80, 100%-dir. Oksijen kütləsi B faizdir. 48 gram oksijen var, bu da B faizi. Onu buradan B nəyə bərabər yazarım? 48 0 0 bölünsün Y plus 80. Deməli şərtdə deyir ki, ya Allah. B böl A'nı tap. Bak B böl A. İndi bir söz deyim əzizlərim. Mən bayaqlar dedim axı Y bərabər 16 plus X almışdıq. Ve deyirəm Y bərabərdir 16 plus X almışdıq. İndi əzizlərim burada A'nı Y'in yerine burada 16 plus X koyacağım ama B'ni A'ya böləcəm. Yəni B bölünsün A. B'ni A'ya bölendi yani. Bak 4800 bölünsün. Y'in yerine 16 plus X yazacağım. Bayağı dedim. Onda bu olacak yazarım. X plus 96. Bunu A'ya bölende X plus 96 kalktı yukarı. 6400 düştü bırak. Onda bak bu ifadeni bu ifade ixtisar eder. Bu sıfırdan bu sıfır eder. 48'i 64'e bölenden 0 tam %75 olacak. Vesaire. Demek lazım. Ben bunu artık taptım. Bunun cevabı 0,75'ti. Birinci sual böyle. Geldi burada nöbet sual. İkinci sual. Çetin sual değil. Sadece bir tane nüans var. O nüansı görmeye lazım ki bu meseleye nece yanaşım? Bu şartı bana niye verip ve benden ne istiyor? Ve bu tipli suallar kıyabla düşme ihtimali olur azizlerim. Düşünmeye lazımdı sadece. Demek ki evvela biz reaksiyonumuzu yazalım. Reaksiyonumuz bundan ibaretti bizim. 2 mol sink sulfit 3 mol oksijenin reaksiyonu daxil olur. Buradan 2 mol 2 mol sink oksit ve 2 mol SO kəmərə gəlir. Ya Allah. Deməli əzizlərim, bax reaksiyonu daxil olan sink sulfidin kütləsini X verib. Reaksiyondan sonra sink oksidin kütləsini X minus 6 mol 4 verib. Nəsə SO2-nin həcmini soruşur məndən. Bax bu Y. Normalde bilirəm ki, 2 mol sink S'in kütləsi neçə qramdır? Onu tapmalıyam. Niye? Deyəcəm indi. 65 sinkin kütləsi 32 de bu. Elir 97. Demek 97'nin de 2'ye vurmalıyam. Əmsal 2'dir. 97'nin 2'ye vuranda 7 için 14. 194. 100 demek.
İçim 10 sin qoxusun küçəsini istədi bəs əzizlərim. 65-in üstünə 16 gələrəm. 70-81 çevrarım 160. Görün nə deyirəm əzizlərim sizə diqqətsiz məndə olsun. Baxın bu sin S-dən sin qoxusa gedən zaman kütlə əvvəl X idi. İndi X-imiz 6.4'dür. Burada görürəm ki buradan bura gedən zaman 6.4 qram kütlə azalması baş verir. Yəni əvvəl X idi, indi X-imiz 6.4'dür. Deməli 6.4 qram kütlə azalması baş verib. Yəni 6.4 qram azalma baş verəndə nə qədər SO2-nin həcmi var? Bilmirəm Y-dir. Amma normalda reaksiyona baxan zaman 194'dən 160'ya gedəndə 32 qram azalma baş verir və bu 32 qram azalma baş verəndə 2 mol SO2 yaranır. Yəni 44.8 litr. Aydındır? 0.2 cavab dilir 8.196 litr. Deməli mənim Y-im 8.196 litr. Bir de məndən X-i soruşur, sin-i kütləsini soruşur. Bu da rahat. Yenə təzdən əzizlərim. Bax, 6.4 qram azalma baş verəndə sin S-in kütləsini bilmirəm. X yazıram. Onu soruşur məndən zaten. Normalda ama 194'ten 160'ya gedəndə 32 gram azalma baş verir ve 32 gram azalma baş verəndə sin S-in kütləsini hiss edəzlərim. 65 deməli o da 32, 97. Bu deyilir 0.2. 97'nin 0.2 vuranda üzr istəyirəm. Burada əzizlərim, üzr istəyirəm, üzr istəyirəm. Burada sin S-in kütləsi 2 mol idi axı. Bu 97 vurulsa 2 olmalı idi. Burada deyilir 0.2, 0.4'e vuracağım. 0.4'e vuranda bu deyilir 38.8. Vəssalam. Gəldik burada 3-cü suala. 3-cü sualda əzizlərim, rahat sualdır. Tənasüblə həll eləmək ən rahat yoludur. Həmişə yenə deyirəm əzizlərim, birinci şərti yazmaq lazımdır. Görün mənə şərtdən nə deyir. Bu məsələnin hansı yolla yaza bilərəm düşünmək lazımdır. Gəlin baxaq. Deməli bizə şərtdə deyir ki, əzizlərim, XO2 vermişəm sənə və XO3 vermişəm. Deyir, XO2-də oksijen tutma payı 50%-dir. Əzizlərim, ümumi kütləsi 100%-dir, sən bunu bilirsən. Yəni, XPO 32 100%-dir. Oksijen tutma payı 50%-dir. Burada 32 gram oksijen var, deyir, bu 50%-dir. Onda buradan bunu tapanda 2, 64, X'in kütləsi çıxdı 32. Tamam. X'in kütləsi 32 tapdıq. Yəni, X'in kütləsi 32. Yəni, ARX, onda B'nin qiyməti 32-dir. Mən bunu tapdım. B'nin qiyməti 32-dir. Bir de mənimle XO3'de oksijen tutma payını soruşup A faiz verim onu tapacağım. Bax əzizlerim XO3'de oksijen tutma payını nasıl tapa bilərəm? Ümumilikdən 100 yazmalıyam. X'in üstüne 32 bilirəm. Onda 32 üstüne yazsın 48. Yani 80. 100 faiz ise oksijen tutma payı 48 gramdır. 48 gramdır bu A faizdir. Zaten burada 60 faiz olmuş olacak. Yani A'nın da kıymeti 60'dır. Geldi burada Allah'ın izniyle dördüncü suala. Ki bu dördüncü suala şərtdə ne deyir? Baxaq. Ya Allah. Deməli əzizlərim, dördüncü suala baxırıq. Deməli, burada bizə şərtdə deyir ki, X2 O 3 vermişəm. Kütləsin M vermişəm. Bax yazaq. X2 O 3 verib. Kütləni M verib. Bunun için necə yazaram? 2X plus 48 bərabərdir M'e. Bir de Y S4'ün kütləsini M verib. Yazaram. Y plus 32 bu da 64 yani 96 bu da beraberdir M'e. Ve buradan da əlavə olarak bize oksijenin kütle payın 30 faiz verip bu X2 O3'de. Əzizlerim X2 O3'de oksijen kütle payını veribsə 30 ümumi kütləsi 100 faiz. Necə yazaram? Ümumi kütləsi necə yazaram? 2X plus 48'in 100 faizdirsə oksijen kütle payını 30 verir. Burada 48 gram oksijen var. Bu da 30 faizdir. Burada X'in çözünü tapa bilərəm. Bununla bu gedər. Burada 16, 160 beraber 2x plus 48 yazaram. 112 x beraber 56. X'in çözünü tapdım əzizlərim. 56 tamam. X'in çözünü 56 yapar. Burada 56'ını koyup M'i tapa bilərəm. Yani 56'ını vurarım 2. 112 plus 48. 160. M'in kıymeti 160. Tamam. M 160'dır. Hazır. Ve bizden A'nı soruşur. M 160'sa, Y plus 96, 160'sa, Y'nin kütlesi neyse olarak yazılarım burada? 64. Y'nin kütlesi 64'tür. Mənim ne soruşmuştur?
Y, S, O, bu demek X metin sıfatın kütlesi. X'in kütlesini dedim 56'da tapdıq. Bir de A'nı soruşur. Hə, Y, S, O, 4'de oksijen kütle payını soruşur. Tamam. Y, S, O, 4'ün ümumi kütlesi neçədir əzizlərim? Deməli, Y'nin kütlesi 64. Bu da 96, 160. Yəni, 160'ın 100%'dirsə, oksijen kütle payını A verir. Burada da 64 gram oksijen var. 64'de de X yazıram. Bu sıfır olan bu sıfır gelir. Burada eliyar 4,40%. Bunu cevap edinizsə 40%. Ve salam. Demek ki, tapdıq hazır sualda. Gəli burada Allah'ın izniyle 5-ci suala. 5-ci suala bizi şartda ne deyir? Demek ki, bize burada deyir ki, 1 mol üzüm madde yanır. Her hansı bir üzüm madde dəzlərim bilmirəm, ama 1 moldur. Yanan da oksijen reaksiyası daxil olmalı təbii ki, ve karbon gazından su əmələ gəlir. Deməli, əzizlərim, burada baxırıq qrafikə. Görürəm ki, 1 mol üzüm adı yanır. Bunu deyir. Bu 1 mol. Əmələ gələn su 4 mol. Bak, 0-dan 4-ə qalxıb. Suyun molu 4. Əmsalını yazıram 4. Karbon gazı molu 3-dür. Bunu bildim. Əzizlərim, bak, bu təbii ki, üz aşağı gələn var. Ha, təbii ki, bu oksijendir. Çünki 1 mol üzüm adını ağzında deyir şərtlə mənə. Deməli, bu 4 molda 5 molda oksijendir. Mən demişim ki, maddə kütləsini saxlama qanunudur. Reaksiya gram maddənin kütləsinin cəmi, ana maddənin kütləsinin cəmi ilə bərabərdir. Bu deməkdir ki, atomların da say varlığı bərabər olmalıdır. Bax, 3 mol CO2 3 dənə karbon olduğunu, deməli burada bir dənə 3 dənə karbon var. Mən bunu rahat şəkildə tapa bilərəm. 3 dənə karbon var. Sonra burada 8 dənə hidrogen var. 8 dənə hidrogen var. Oksijen isə 3 için 6, bu da 4. 10 dənə oksijen burada var. Onda bu tərtib ondan oksijen olmalıdır. 4 tam 5 mol oksijen, 9 tam oksijen, onda burada bir tane oksijen qalar. Deməli formul C3H8O'dur. Mənim nə soruşmuşdu bu? Bir şərtə baxaq. Formul C3H8O'dur. Aha. Deyir, üzvü birləşmədə molekulunda atomların ümumi sayını və karbon kütlə payını tapın. Aha, deməli C3H8O'da ümumi atom sayı 3, 8, 1, 12 olacaq. Deməli burada bunun cavabı 12'dir. Karbonun kütlə payını tap deyirsə C3H8O'da karbon kütlə payını tapmaq üçün ümumi kütləni 100 yazmalıyam. Bunun kütləsi nəyə bərabərdir əzizlərim? Karbon kütləsi 12 vuram üçün 36, bu da 8, 44, bu da 16, 60. Yazıram 60'ın 100% isə karbon kütlə payı 36 gramdır. İkisi bu deyilir 60%. Bunun cavabı 60%'dir. Vəssalam, əsas formunu tətbiq eləmək idi əzizlərim. Qalanlar rahat idi. Gəldik burada növbəti sual inşallah 6-cı sual. Bizə 6-cı aşağıda nə deyir? Və bizdən nə istəyir? Bax, əsas bu suallar idi əzizlərim ki, yeni topluda bu suallar əlavə olunmuşdur. Mən isə bunların izahlarını təqdim edirəm. Deməli, burada yazıb ki, XS verib və X2S verib. Yəni, küçürdüm kütlə payı A'dır, küçürdüm kütlə payı B'dir, B bölü A 0,6'dır. Nə soruşur məndən? X'in kütləsini soruşur, nisbatım. Aha, tamam. Deməli, əzizlərim, XS veribsə, və burada x küçüğünün kütlə payı A'dır. Onda bunun ümumi kütləsi 100%. Yəni x plus 32 100% isə küçüğünün kütlə payı A'dır. Burada 32 gram küçük var. Yazarım 32 gram A'dır. Onda mən buradan A'naya bərabərdir. A bərabərdir mi? 3200 bölünsün x plus 32. Tamam. Gəldim ikinci. X2S'e. Ümumi kütlə 100%. Yəni 2x plus 32 yüzdüsə küçüğünün kütlə payı B'dir. Burada 32 gram küçüklük var. B'dir. Onda burada B neye beraber yazılırım? 3200 bölünsün 2x küpünüz 32. Aha. Bir yazılırım şartta B bölünsün A 0 tam onda 6'dır. Yani bu ifadeden bu ifadeyi bölen zaman 0 tam onda 6 vermelidir. Yani 3200 B'ni A'ya bölürüm. 3200 bölünsün 2x küpünüz 32. Bölende bu kalktı yukarı. A demeli x plus 32 bölünsün 3200'dir. Bu beraberdi 0,6'ya. Bundan bu gelir yerde kalır. X plus 32 beraberdi. 2x plus 32'ni 0,6'ya vuranda 1,2x plus 32'ni 0,6 için 12 bir yadda 19,12. İndi əzizlerim 1,2x'dan x'i çıxaram. 0,12x beraberdir. 32'den 19,12'ni çıxanda deməli 32-dən 19,12-ni çıxaq. Deməli 32 çıxılsın 19,12 12,8. 12,8. Onda x bərabərdir 64. Nə soruşurdu məndən? X-in nisbi atom kütləsini 64 tapdım. Tamam.
Va B'ni soruşur. B kimdə əzizlərim? X, 2, S-də şürdün çutlapayın. Əzizlərim, B-ni tapmaq üçün, bax buradan da tapa bilərsiniz B-ni. Necə taparıq? X-in kütləsini tapmışam da 64 düzdür. Yəni 3200 bölünsün. X-in kütləsini 64-ü vuraram 2-yə. 128, kütləsini 32. Bu da eləyər 150. Yəni 3200-ü bölürəm 150-yə. Yoxsa düz hesablamadım. 64-ü 2-yə vuranda 64 vurulsun 2. 128 üstüne gəlirəm. 32, 160'ı üz üstüne. 3200'ü de 160'a bölende. Cevap burada demeli 20 olmuş olacak. Yani B'nin de kıymeti 20. Vəssalam əzizlərim. Bu sualı sizlere yazdım, təqdim elədim. Geldi burada Allah'ın izniyle. Hə, 7. sual. 7. suala baxırıq. Deməli 7. sual bir de şərtdən nə deyir? Maraqlı sual oxşuyur. Gəlin baxaq bir yerdə. Aha. Deməli əzizlərim, reaksiya daxil olan maddələr verib kuprumdan düşür. Yazırıq əzizlərim, kuprum piloz düşür və təbii ki burada kuprum sulfid əmələ gəlir. Deyir, bunun kütləsin 4M vermişəm, düşürdüm kütləsini de M vermişəm. Reaksiyanın əsasında alınan kuprum kütləsi 48 qramdır. Tamam. Əzizlərim, normalde ama bilirəm ki bunun kütləsi normal olarak 64 qramdır. Bunun kütləsi normalde 32 qramdır ve əmələ gəlirəm bunun kütləsi 96 qramdır. Buradan ilk baxışdan görürəm ki kuprum kütləsi 48 qram alınıb. Düzdür əzizlərim. Ama 96 qramdır əslində. Deməli bu 2 dəfə azdır. Onda bu 2 dəfə azdır. Deməli burada belə çıxır ki bu M'in 16'dır. Bunu 2 dəfə azaltmışam. Bu da 32'dir. Yəni 32 qram kuprum götürəndə 16 qram şüt reaksiya daxil olanda 48 qram kuprum alınır da. Deməli reaksiya girən maddələrin kütlələri 32 qram kuprum olmalıdır, 16 qram küşürdə olmalıdır. Yəni 16 qram küşürdüm, M demişəm də, yəni M'im 16'dır konkret. M16. Şərtdə mənə nə deyir? Bir maddələrdən biri tam reaksiya daxil olarsa, M'i və reaksiyadan sonra bərk qalığın tərkibini kuprum kütlə payda. Deməli burada artıq qalan bir maddə var. Necə tapacağıq? M16'dır qardaş, düzdür mü? İndi diqqətsiz məndə olmalıdır. Reaksiya daxil olan maddələr 4M kuprumdur. Yəni kuprum M16, 4'ü vuram 16 nə qədər? 64. 64 qram kuprum götürmüşəm, onun 32 qram reaksiya daxil oldu da. Deməli 32 qram da kuprumdan artıq qaldı. Deməli kuprumdan 32 qram artıq qaldı. 48 qram da kuprum S alınıb. Deməli reaksiyadan sonra qabıda bərk qalıq kimdir? 48 qram kuprum S, 32 qram da kuprium. İndi mənə deyir ki, reaksiyadan sonra bərk qalığın tərkibini kuprum S-in kütlə payıda. 32 qram kuprum, 48 qram da kuprum S. Cəmi burada 80 qram bərk qalıq var. Ona görə 80 qram 100%-dirsə, kuprum S-in kütlə payını tap deyirsə, 48 qram kuprum S, x% yazıram. Buradan da bu 60% olmuş olacaq. Deməli, M-in qiyməti 16'dır. Burada da kütlə payı 60%-dir. Yəni, bu məsələnin izahı bu formadadır. Yəni, kimler bu məsələyə yeni başa düşmədisə yenidən videonu əvvələ çevirib baxa bilər. 8-ci sual nə sualdır əzizlərim? Burada bizə nə deyir? Ya Allah. Deməli 8-ci sualda əzizlərim deyir A maddəsi vermişəm. Və A maddəsinin tərkibində daxil olan elementlər X ilə Y. İndi əzizlərim, mən burada A maddəsi verib fərzdə. Bu A maddəsinin ibarətdir X-dən Y-dən. Amma burada bir dənə X, bir dənə Y-in varlığını deyə bilmərəm. X-dən nə qədərsə bilmirəm. A saydadır. Y-dən nə qədərsə bilmirəm. B saydadır. Deyir əzizlərim, X-in kütlə payı 70%-dir. Y-in kütlə payı 30%-dir. Onda bunların belə çıxır ki, kütlə nisbətləri 7-nin 3-ədir. Yəni, əgər x-in kütlə payı, yəni kütlə payı nə deməkdir əzizlərim? Bunun ümumi kütləsi 100% isə, x-in kütlə payı 70% isə, yəni bu o deməkdir ki, x-in y-in kütlə nisbətləri 7-nin 3-ədir. Yəni 70-in 30-adır, 7-nin 3-ədir. Yəni burada bu birləşmə üzrə, yəni x a, y b, bunların kütlə nisbəti 70-in 30-adır, yəni 7-nin 3-ədir. 7-nin 3-ədir. Amma mənə şərtdə deyir ki, A atom kütlə X'in, hə deməli, bir aydın.
A tunçlu X'in A tunçlu Y'ye nispeti 3,15'ti. Bunu yazabilirim de ezlerim. 7 bölünsün 2. 7 bölünsün 2. İndi ezlerim. Diqqətsi məndə olmalıdır. Diqqətli olmalısınız. Deməli, X ile Y'in atomların kütlə nisbəti 7'nin 2'ye değil mi? Bu da 7'nin 3'e idi. 7'nin 3'e de. Ve burada onda belə çıxır ki, belə çıxır ki, Y'den Y'in atom kütləsi 2 değil. Eğer Y'in, yəni Y'nin, belə deyək, Y'nin kütləsi 3'dür. X'ın kütləsi 7'dir. Onda belə çıxır ki, bir dənə burada X var. Y'den isə 1,5 dənədir. Çünki Y'den 1,5 dənədir ki, mən bunu 2'ye vuranda 3 eləsin də. Deyirəm, bax. X'ın kütləsi 7 verib. Y'nin kütləsinin nisbəti 3'dür. X'ın kütləsi 7'dir. Atom kütləsinin konkret. Y'nin kütləsi 2'dir. 7'nin 2'ye böləndə. İndi bax, əzizlərim. Axı Y'nin kütləsi, yəni Y'den B sayıdır. Belə deyil de. Y'den B sayıdır 3'dür kütləsi. Ama Y atom kütləsi 2 olduğunda deməli onun 1,5. Belə bir formül olmaz axı, əzizlərim. Belə bir formül var mı? Xeyr. Onu bunu tam etirəm. Bu deməli formül nəyimiz? X2, Y3. Deməli bu formül əzizlərim. X2, Y3'dür. Konkret. Bu X2, Y3'dür. Yəni bunların nisbəti 1'in 1,5'e nisbəti verəcək. Bax. X'dan 1 dənə, Y'dan 1,5 dənə. Deməli bu 1'in 1,5'e verəcək. Deməli burada nə deyir? A maddəsinin molekulunda atom sayı. Atom sayı 5 dənədir əzizlərim. 2 dənə X'dan 3 dənə Y'dan. Bu sualda olacaq 5'dir. Deməli nə deyir? R-A, yəni molekul kütlə A. A'nın molekul kütləsi neçədir əzizlərim? A'nın molekul kütləsi X2, Y3'dür. X2'nin kütləsi neçədir əzizlərim? Gəlin baxaq. X'in kütləsi 7'dir. X'in kütləsi olacaq 14. Plus Y3'ün kütləsi neçə olacaq? Y3'ün kütləsi 2'ye vuram 6. A'nın kütləsi 20'dir əzizlərim. Y'in kütləsi nə qədərdir? Ama atom kütləyə Y'i soruşur. Ha, Y atom kütləsi 2'dir. 20'ni de çevirirəm, cevap 10. Deməli, əzizlərim, burada N'in qiyməti 10'dur. Diqqətli olmaq lazımdır, əzizlərim. M-rı molekul kütlə deməkdir. A-rı atom kütlə deməkdir. Bəs. Deməli, mən burada N'in sayı, cevabı 10 tapdım. Atomların sayını 5 tapdım. Ya Allah'ın adı. 9-cu sual nedir, əzizlərim? Şərtdə bizə. Deməli, bizə burada deyir ki, sabit valentli metal verib. Valentli 2'dir. Deməli, əzizlərim, oksidin, aha, sabit 2 valentli metalın oksidini yazılır, əzizlərim, ya da saxlamalısınız, 2 su. Hidroksidinin isim molekulusunun B-dir. Hidroksidinin. Hidroksid, bunu hidroksidini yazılır, əzizlərim, 2 valentli metal hidroksidi. 2 OH2'dir. Bunun içerisinde A verir. Yəni, deyir ki, X plus 16 beraber A'dır. Bunun içerisinde B verir. Yani X plus 17'ni çevirerek 34 beraberdir B'ye. Bunu mənə şərtdə deyir. Tamam. Bunu mənə şərtdə deyir. Mənə ne deyir? Deyir B minus A'nı tap. B minus A fərqini tap. B'den A'nı çıxaramayızlarım. Yəni B çıx A. Bərabərdir. B'nin qiyməti X plus 34'dür. Çıx X minus 16. Elə bir çıx mötəriz yazısında bunu. Elə bir başa düşdüyüz nə deyirəm. Ona görə çıx minus 16 olur. X'dan X'cidir. 34'dan 16 sıram. Cavab 18. Deməli, B çıx A'nın qiyməti 18. Mən bunu tapdım. Mən bunu tapdım. B çıx A'nın qiyməti 18. Bu hazır. Gəldik ikinci şərtə. C'ni saxlayırıq. 3 maddi metal oksidi əzlərim. Ya da saxlayın. Y 2 O3'dür. Bunun kütləsini C verim. Bunu yazarım, əzizlərim. Baxın, yazıram. 2Y plus 48 bərabər C'dir. Hidroksidi. 3 maddi metan hidroksidi B olacaq, əzizlərim. Y, OH, 3. Bunun kütləsini isə də əzizlərim. C minus 24. Yazaram. Y plus 51 bərabərdir C minus 24'e. İndi C'ni tap. Rahat da, əzizlərim. Baxın, burada yaza bilərəm mi? Aşağıdakı ifadəni. Y plus 50 plus 24 gələrəm. 75 bərabər C. C bərabərdir Y plus 75'e. Burada da C bərabərdir 2Y plus 48'e. Onda bunlar da C olduğundan bu ifadənin bu ifadə bir-birinə bərabər olar. Yəni 2Y plus 48 bərabərdir Y plus 75'e. Aydındır mı? Onda buradan Y nəyə bərabərdir? 75'den 48 çıxaram. 27'ye.
Y'nin kütlesi 27'dir. Mənim ama D'ni soruşur. Aydındır. D neyə bərabər idi əzlərim? 2Y plus 48. Onda 27'ni vuraram 2'ye. 54. 54'ün üstüne 48 gəlirəm. Cavab neçə edir burada? 102. Deməli D'nin qiyməti 102. Vəssalam. Gəldik növbəti sual. Son olarak 10. suala. Görək bizə 10. sual şərtində nə deyir? Deməli əzizlərim, burada reaksiyon yazıb ki, 2x üstünə oksijen reaksiyonu daxil olub 2xO verir. Tamam. Reaksiyon deməli, mən dedim bayaqları əzizlərim, üzü aşağı gələnlər, reaksiyon gələnlərdir, belə alınanlardır. Alınan kimdir əzizlərim? Bax, sıfırdan B'ye qalxır. Deməli, bunun kütləsini B'ye qədər alıb. Tamam. Nə deyir əzizlərim burada? Burada reaksiyon gələn maddələr O, X maddesinin oksijenidir. Ama bunu deyə bilmərəm axı. Hansı X'dan hansı oksijenidir? Çünkü ben X'in kütləsini bilmirəm. Ama normalde bunun kütləsini 32 gram bilirəm. Bunu da bilmem kütləsi 2X yazıram. Bax, biri 32 gram reaksiya girib. 32'den sıfıra düşüb. Ama hansıdır bilmirəm. Deyə bilmərəm. Yine deyirəm. O mənim bu X'in icazə vermir ona. Ama her hansı biri ya oksijenimdir ya X'indir. 32'den sıfıra düşüb. 32 gram girib. Kimse bilmirəm. Bunların ikisindən biridir. 32 gram girib. İndi bilmirəm kim girib. Yox, verib də konkret üzr istəyirəm. X-in A'dan 20'ye düşüb. Yəni X-in A'dan 20'ye düşübsə A minus 20 qədər reaksiya girib. A minus 20 qədər girib. Yani bunu bildim əzizlərim. A minus 20 qədər girib X-in. Oksijenim 32'den 0'a düşüb 32 girib. Ha, burada verib. Tamam. Üzr istəyirəm görmədim bunu. X-in budur. Deməli, X'in A minus 20 girib, oksijenim 32 girib. Mənim aşağı şərtdə deyir ki, B bölünsün A 1 tam %12'dir. Əzizlərim, bunu deyim ki, maddə üçün saxlanma qanunu nə dedim mən? Reaksiya giren maddələrin kütlələrinin cəmi, anlamadığın kütlələrinin cəminə bərabərdir. Onu bunun kütləsi nəyə bərabərdir, əzizlərim? A minus 20 üstünəsin 32 bərabər B'ni verməlidir. Onda B nəyə bərabərdir, əzizlərim? Burada A plus 8, yəni A minus 20 ilə 32'ni toplayan zaman A plus 8 qalır. B'nin qiyməti budur. B bölünsün A 1 tam %12'dir. B'nin yerine A plus 8 yazıram. Bölünsün A bərabərdir 1 tam %12. Onu da yazıram. A plus 8 bərabərdir 1 tam %12 A'ya. 8 bərabərdir. 1 tam %12'dir A'dan A'nı çıxarım. Bu deliyər 0 tam 12 A'ya. İndi burada A neyə bərabərdir? 8'i 0 tam %12'ye böləcəm. 8 bölünsün 0 tam %12 bu delir. 8 bölünsün 0 tam %12 bu delir. 1 tam %12 çıxılsın. Burada hardasa hesab onu sərf etdi deyəsən. 8 bölünsün 0 tam %12. Bu məsələyə bir daha baxaq, yenidən bir daha baxaq. Hesablamada hardasa səhv gedib, diqqətli olmaq lazımdır. Gəlin baxaq bu məsələ yenidən əzizlərim. Deməli, sadə sualdır əslində, heç bir problem yoxdur. Deməli, yazırıq burada yeni şərtdə. 2x üstdən oksigen 2xO alınır. Deməli, əzizlərim, xO 0'dan B'ye qalxıb. Bunun kütləsi konkret B'dir. X'in kütləsini konkret verib mənə, qardaş. Bax, A'dan 20'ye düşüb. Nə qədər girib? A minus 20 girib. Oksigen də 32'den sıfıra düşüb. 32 gram içirib. Bunların kütlələrinin cəmi B-ni verməlidir. Maddə üçün saxlanmaq qanunudur. İndi buradan yazaram burada. A plus 8 bərabər B-dir. Bunu aldım. Ve deyir B bölünsün. A 1 tam %12'dir. B-nin yerine yazıram. A plus 8 bölünsün. A bərabərdir. 1 tam %12'ye. Onda A plus 8 bərabərdir. 1 tam %12 dənə A'ya. İndi 1 tam %12 A'dan A'nı çıxaram. Buradan eləyər deməli 1 tam %12'dən çıxaram. 1'i 0 tam %12. A 8 də bölməliyəm. 0 tam %12'yə. Burada hər hansı birisi. Nə də burada hesablaması? B bölünsün A 1 tam %12'dir. B. Deməli burada yazmışlar A minus 20. A minus 20 qədər reaksiya daxil. Bu da 32 sıfır daxil. 32 bədən B qədər aldı. Düzdür. İndi üzr istəyirəm əzizlərim.
Burada hesaplama sərf eləmişəm. Mi? A minus 20 üstlənsin 32. Burada A plus 8 yazıram. Üzrüm bu 12'dir. Üzrüm üstlən. Misal cevap gəlmir. 12. 10, A plus 12 beraber B'dir. A plus 12 beraber B'dir. Üstlən burada sərf gedib. Deməli burada A plus 12 beraber B'dir. A plus 12 beraber B'dir. İndi B bölü A bir tam %12'dir. Onda B'nin yerine A plus 12 bölünsün A yazıram. Beraber bir tam %12 yazıram. Onda buradan A plus 12 beraber bir tam %12 A'ya. Burada 0 tam %12 A beraber 12. Onda A beraber 100. A'nın 100 tam. Tamam. Ne soruşurdu benden? X elementin nispi atom kütlesi. X elementin nispi atom kütlesi. A'nın kıymeti 100'dü. Onda burada 100'den 20 çıxaram. Üzr istəyirəm. A'nın qiyməti 100'dür. Deməli 100. Bizə şərtdə nə soruşur? A'nın qiyməti 100. Deməli X maddəsi 100'dən 20'ye düşüb 80 gram reaksiya girib. 80 gram reaksiya girib. Bax, çünki A'nın qiyməti 100'dür. 100'dən 20'ye düşüb 80 gram reaksiya girib. 2x 80 daha. Onda X atomun kütləsi konkret 40'dır. Çünkü benden nisbi atom kütlesini soruşur. A eri. X'ini tapdım. Cevabı yani burada ikincinin cevabı 40'dır. Bir de benden burada B'ni soruşur. Yani B'ni. Azizlerim B'nin de kıymeti A plus 12 tapmıştı. Görürsünüz mü? Burada yazmışam. A'nın kıymeti 100'dü. 100'ün üstüne 12 ederim. B'nin de kıymeti 112'dir. Yani B'nin de kıymeti 112. Demek ki bu sualın cevabı B'nin kıymeti 112. X'in nisbi atom kütlesi. Yani A eri soruşur benden. Bu da cevap 40'dır. Vəssalam, yekunlaşdı. Belə əzizlərim, inşallah gələn mövzularda görüşərik. İnşallah çalışacağım ki, mütləq şəkildə bütün yeni topluluğun izahlarını təqdim edeyim. Sizlər də onların nəsə də olsa öyrənəsiniz. Hələlik əzizlərim, özünüzə yaxşı baxın. Gələn videolarda inşallah görüşənə dək. Allah'a emanet.